Ağa mənzilə tapma. Sənə xatanı mənim üstümə salma. Pusat səni qanına bəli gəlir. Sən məni? Cənab Əli haqqı bu ağaçdan ki gör. Gəl səni kəllətini tutar. Gəl buraya. Gəl bu. Niyə? Mən buram var səni. Sən də bu mən vermədim sana. Buna bak. Mənim buna bak. Sən verdin vurmana. Niyə vurursan al mən? Buna bak. Bak niyə vurursan mən? Niyə götürdüm? Al, Allah'ın canı. Ay, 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 ay. Ben ne kaybıştın? Çıkalıyı niye mi işte? Ta vermez. Niye vursun? Sen bana çıkala verdin. Çıkala verdin mi attın bana? Hadi lan sen patatı verdin. Ben onunla söyleyeyim. Niye tabak verdin ağır. Niye vurdun lan beni? Tabak vurdun ağır. Ne buldun lan? Hedire top basatı verdin. Hala. Ne kadar sen çıkıldı mı? Sen çıkanlıyım abi kaç. Ben ne vursun? Kasanı benim üstüme salma geyini. Ne vursun lan benim?